Bugün bir daha Şuşaya gelmek insana büyük zövk verir. Şuşa insanı özüne o kadar cəlb edir ki, buraya gelenler qayıtmaq istəmirlər. Prezident İlham Əliyev Şuşaya ikinci səfərində şəhərdə görüləcək bərpa işlerinden de danışıb. Dövlət başçısı memarlıq abidələrinin yerləşdiyi ərazilərə ve vaxtilə Şuşada fəaliyyət göstərən otelə baş çəkib. Prezident İlham Əliyev Şuşaya səfərini bərpa işlərinə başlanılan Molla Pənah Vaqifin muzey kompleksindən salıb. Dövlət başçısı 1982-ci ildə Ulu Öndər Heydər Əliyevlə Şuşaya etdiyi səfərin fotolarını da nümayiş etdirib. Bu şəkilləri mən arxivdən tapmışdım. Vaqif poeziya günləri keçirilir. 1982-ci ilin yay ayında məqbərənin önündə Ulu Öndər Heydər Əliyev Vaqifin deməli təsviri bax, bu divarda olmuşdur. Mənfur düşmən bunu da söktü, bu mərməri də söktü. Bu da sinə daşıydı. Qəbrin üstündə sinə daşıydı. Bunu da söküb. Vandal, erməni söküb bunu. Bu da cıdır düzündə. Burada Vaqifin üstü də var idi Şuşada. Geçen dəfə burada olarken ben gösterdim ki ermeniler orada üstü söküb dükkan dikmişdi. Bak bu da. Vaqifin büstü Ulu Öndər'de. Ona bakır. Bu büstü de bərpa edəcək. Sonra Prezident İlham Əliyev Pənah Əli xanın sarayına da baş çəkib. Ermənistan vandallığı ilə bağlı beynəlxalq təşkilatlara səslənən dövlət başçısı gəlsin, görsünlər bunu, erməniləri müdafiə edən, onları dəstəkləyənlər deyib. Azad edilmiş torpaqlar erməni vəhşiliyinin şahididir. Dünya tarixində belə buna oxşar vəhşilik bəlkə də olmamışdır. Gələsən, başqasının torpağında yaşayasan, ondan sonra fürsətdən istifadə edib, burada yerli əhalini qovasan, öldürəsən, yandırasan, soyqırımı törədəsən, ondan sonra da o xalq ki sənə qucaq açıb, səni qəbul edib, sənə burada yaşamağa imkan verib, onun tarixi abidəsini bax, bugünə qoyasan. Vəhşilik, mən deyəndə ki, bu mənzərə sanki vəhşi qəbilə keçib buradan bu mənzərəyə oxşayır, bunu nəzərdə tuturam. Qarabağ otelinə ziyarəti zamanı dövlət başçısı buranın təmir bərpa işlərindən də danışıb, bildirib ki, işğal dövründə kiçik otel kimi istifadə edilib. İndi yenidən bərpa edilir, bu da showroomdur. Otelin otaqları bax belə olacaq və bu il bu otel artıq istifadə veriləcək. Şuşa sanatoriyasına da baxış keçirdik. Burada da korpusların bir çoxu ermənilər tərəfindən dağıdılıb. Amma bəzi korpuslardan istifadə etmək olacaq. Və burada da kiçik otellərin yaradılması nəzərdə tutulur. Nəzərə almalıyıq ki, Şuşaya çox böyük turist axını olacaqdır. Ona görə burada 5, 4, 3 ulduzlu otellər olmalıdır. Ermənilər Şuşada Azərbaycanlıların tikdiyi evlərdə yaşasalar da daşı daş üstə qoymayıblar. Şuşa kimi mənzərəsi, təbiəti olan şəhəri belə günə salmaq vəhşilikdir. Statın sonu. Şuşaya ikinci səfər olmasına baxmayaraq, Prezident İlham Əliyev buradan ayrılmağın çətin olduğunu bildirib.